Yük təyinatlı belə bir avtomobil satışa çıxdı. Opelin Combo modelidir. Ümumi maşına baxırıq. Çox geniş, belə üzərində baqajı var. Sürətlər qutusu 5 pilləli, 1.3 dizel motor, 2015 buraxılış. Ümumi avtomobilin görünüşü budur. Səliqəli vəziyyətdə. Parça oturacaqlardır, kondisionerli. Qəşəng. Kim əgər istəyirsə, buyurun, qeyd edeyim, avtomobil bir həftəyə Azərbaycana çatdırılır. Xidmət haqqı isə 100 dollar təşkil edir. Kim əgər maraqlıdırsa, 055 265 83 82 WhatsApp-a yazırsınız. İstədiyiniz, axtardığınız hər hansı bir avtomobil varsa, buyurun, köməklik göstərək.